Salam, hər vaxtınız xeyir. Mən Ömür Əmirov, ixtisas kodlaşdırma üzrə mütəxəssis. Bugün abituriyentlər tərəfindən ən çox verilən sualları cavablandırmağa çalışacaq sizlərlə. Bildiyiniz kimi, ixtisas seçimi 16-28 avqust tarixləri arasında aparılacaqdır. Bu tarixlər arasında ixtisas seçiminin tez və ya gec aparılmasının heç bir üstünlüyü və mənfi tərəfləri yoxdur. Əsas olan kodlaşdırmanı düzgün etmək. Belə hallarda əsas olan abituriyentin balıdır. Məcburi köçkünlər üçün verilən güzəştlərdə heç bir dəyişiklik yoxdur. Bəzi populyar ixtisaslarda bal artımı ola bilər. Amma bu il 4000 yeni yer artırılır. Əsas olan abituriyent öz balına uyğun olaraq düzgün ixtisas seçimi etməsidir. Birinci qruplar üzrə, mühəndislik ixtisası üzrə, informasiya təhlükəsizliyi, müəllimlik üzrə isə riyaziyyat və informatika müəllimliyi. İkinci qruplarda isə münasibat uçotu, maliyyə və biznesin idarə edilməsi. Üçüncü qruplar üzrə ən populyar ixtisaslar, hüquqşünaslıq, dövlət və ictimai münasibətlər. Dördüncü qruplar üzrə isə tibb ixtisasıdır. İxtisas seçimini balınıza uyğun olaraq, əsas da istədiyiniz ixtisası nəzərə alaraq, yuxarı baldan aşağı bala doğru sıralamaq lazımdır. Ümumi balı 150 baldan az olmayan və ikinci mərhələdə 50 baldan az olmayan abituriyentlər müsabiqədə yalnız ödənişli şərtlərlə iştirak edə bilərlər. Burada birinci qrupda 7 ixtisas, ikinci qrupda 4 ixtisas, üçüncü qrupda 3 ixtisas, dördüncü qrupda isə 4 ixtisas var. Kollecilərə ixtisas seçimi 8-17 avqust tarixləri arasında keçiriləcək. Müsabiqə şərtləri haqqında geniş məlumat almaq istəyirsinizsə, Abituriyent 2 jurnalına baxın.